Bizim gençlerimizin ekseriyeti çok istedadlıdır. Onların harada, hansı şeraitte yaşamasından asıl olmayarak biliye, tahsile, hevesi ve merakı çoktur. 25 prezident tegayüdü tayin olundu. Burada o elan oldu. Ben arzu ederdim ki bu göstericiler artsın ve bu prezident tegayüdünün de sayı çoğalsın. İlk prezident təqaüdçüləri, mənim liderim verilişində bu mövzuda danışmaq istəyimiz təsadüfi deyil. Söhbət Ulu Öndər Heydər Əliyev tərəfindən təsis olunan prezident təqaüdündən gedir. Düz 22 il bundan əvvəl bu təqaüdü qəbul imtihanlarında ən yüksək nəticə əldə edən 25 tələbə qazanıb. Həyatının ən vacib uğuruna imza atan ilk prezident təqaüdçüləri bəs bu şərəfli adı necə qorudular? 3 sentyabr 2001-ci ilə zaman çarxı ilə səyahət etməyimizin hədəfi də bu suala cavab axtarmaq istəyidi. Təbii ki, mən birinci qrupda birinci nəticə göstərdiyimə görə ümumilli liderimizə ən yaxın oturan abituriyent idim. Bu il Heydər Əliyev idi və mən çox sevinirəm ki, ilk prezident təqaüdçülərindən biri də mən olmuşam. Mən fəxr edirəm ki, Ulu Öndər tərəfindən təsis olunan bu prezident təqaüdünü təhsillərinin sonuna qədər qoruya bildim. Bizim üçün böyük bir şərəfdir ki, bugünkü cəmiyyətimiz bizi ilk prezident təqaüdçüsü kimi tanıyır. Çalışırdıq ki, dərslərimiz də qaydasında olsun, eyni zamanda nizam insanımız da qaydasında olsun, öz hərəkətlərimizlə, öz davranışımızla da sübut edirik ki, biz bu ada layiq, cənab prezidentin adına layiqik, ölkə başçısının adına layiqik. Azərbaycan televiziyasının qızıl fondunda qorunub saxlanılan bu kadrları yəqin dəfələrlə görürsünüz. Ali məktəblərə yüksək balla qəbul olan 25 gənc və təhsil ictimaiyyəti ilə görüşən ümumilli lider Heydər Əliyev həmin gün 2001-2002-ci tədris ilində qəbul imtihanlarında yüksək nəticə əldə etmiş 25 tələbəyə prezident təqaüdünün verilməsi ilə bağlı sərəncam imzalayır. İlin görüşü çox belə təntənəli səviyyədə keçirilmişdir. Heydər Əliyev özü də çox təsiratlanmışdır o gənclərlə o görüşdə və onun hər bir şəxsə, hər bir gəncə olan münasibəti yəqin ki, o kadrları görübsünüz, onlar məşhurdur, məlumdur, internetdə də var və siz görürsünüz hər bir şəxsə dərəcədə diqqətlə və hərəyə elə bir ürək sözləri demişdir ki, o insanlar üçün 20 il ərzində həmin o sözlər elə bil ki, onların əsas matrisasında yazılmışdır və onları gələcək uğurlara aparmışdır. Müstəqil Azərbaycanda bilik alan hər bir gənc gələcəkdə ölkənin mənafiyi üçün çalışmağı qarşısına məqsəd kimi qoymalıdır. Ona görə gərək o öz ölkəsini yaxşı tanısın, öz tarixini yaxşı bilsin və seçdiyi ixtisasda sadəcə mütəxəssis yox.
ən yüksək səviyyədə mütəxəssis olmağa çalışsın. Ümummilli lider Heydər Əliyevin bu tövsiyələrini yada salmaqda məqsədimiz var. Ulu öndərimiz Heydər Əliyevin prezident təqaüdü verdiyi ilk tələbələr o tarixi görüşü necə xatırlayırlar? Həmin gün biz prezident aparatına Heydər Əliyevlə görüşə dəvət olanda nə baş verəcəyimizi heç təxmin eləmirdik. Çünki bizdən əvvəl prezident təqaüdçiləri olmamışdı. Yəni biz ilk prezident təqaüdçiləri idik və çox böyük bir həyəcan var idi buna baxmayaraq. Yəni o məkan, məkanın qarşısındakı izdiham və ən əsası dövlət başçısının bizi salamlaması, bizi təbrik etməsi, bizə ürək sözlərini deməsi təbii ki, hər bir orada oturan yeni tələbə üçün mənim üçün də həyəcanlı bir anlar idi. Ancaq bunun üzərindən həm də fərdi olaraq, yəni prezident təqaüdçüsü kimi seçilərək səhnəyə dəvət olunmağım o həyəcanı mən deyərdim ki, 100 dəfələrlə artırdı. Yaxşı xatırlayıram 2001-ci ilin 3 sentyabr tarixində. Onda biz ilk dərs günümüzü idi. Universitetə yeni qədəm qoymuşduq. Dekanlıqdan o vaxt biz eşitdik ilk dəfə ki, belə bir görüş nəzərdə tutulub, o vaxt adlandırdığı kimi desək, prezident aparatında bizlə ulu öndərin görüşü nəzərdə tutulub. Təbii ki, bütün digər tələbə yoldaşlarım ki, mən də çox həyəcanlı idim. Amma həmin xəbər veriləndə, yəni hələ biz prezident təqaüdünün təsis olunması barədə məlumatsız idik. Şəxsən mənim məlumatım yox idi. Sadəcə qəbul imtahanı zamanı yüksək nəticə göstərildiyinə görə ulu öndər tərəfindən belə bir qəbulun nəzərdə tutulduğu qeyd olundu. Dövlət İmtihan Mərkəzi, Elm və Təhsil Nazirliyi ilə birgə ümummilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə çox maraqlı bir layihə icra edib. İlk prezident təqaüdçüləri adlanan videoçağ ictimaiyyət tərəfindən də maraqlı qarşılanıb. Təhsil sahəsində yüksək nailiyyətlər əldə etmiş tələbələrə dövlət qayğısını gücləndirmək, onların təhsil alması üçün daha əlverişli şəraitin yaradılması məqsədi ilə təsis edilən prezident təqaüdünün ilk qaliblərindən bir neçəsini də daha yaxından tanımaq imkanımız olacaq. Mən dekanlıqdan çağırdılar və bildirdilər ki, prezident aparatında, indiki prezident administrasiyasının binasında yüksək bal toplamış tələbələrlə görüş gözlənilir və siyahıda mənim də adım var. Həmin tədbirdə olmaq lazımdır. Mən də getdim. Açığı tədbirə gedənə qədər, ora gedənə qədər mən düşünmürdüm ki, ulu öndərlə görüş olar. Heç təsəvvürümə gətirə bilmirdim, ağlıma gəlmirdi, belə deyim. Ancaq prezident aparatına gedəndən sonra oradakı APAVA-dan mən başa düşdüm ki, ulu öndər də tədbirdə iştirak edəcəkdir. Bizim hər birimiz başa düşürdük ki, bir neçə 10 min, minlərlə belə tələbə arasında 25 nəfər seçilibdir. Və ulu öndərin ölkə başçısının diqqətinə layiq görülübdür, onun etimadına layiq görülübdür, onunla görüşmək şərəfinə nail olubdur. İlk ikinci ad, mənim adım çəkildi. Əkbər Vasil Təyyar qızı yüksək bal topladığı üçün prezident təqaüdü ilə təsis olunur. Bu an mənim üçün çox böyük bir, həyəcanlı bir an idi. Möhtərəm prezidentimiz mənimlə görüşdü. Mənimlə görüşərkən mənə həmçinin Tibb Universitetinə qəbul olan məndən başqa 4 tələbəyə Zərfə xanım Əliyevanın həyatına həsr olunmuş kitab hədiyyə etdi və gül bağışladı və öz məsləhətlərini verdi əlbəttə ki. Çox böyük bir qürur hissi yaşayırdıq, fəxr hissi keçirirdik. 30 avqust tarixində, bugünkü gün kimi xatırlayıram, qurumda görüşdüyüm Məlikə xanım bizi uzaqdan bir süzdü, baxdı. Mən inanıram ki, onun gördüyü şəkillərlə bizim fiziki simalarımızı o qarşılaşdırırdı. Nəhayət biz o vaxtki prezident administrasiyası, prezident aparatına yollandıq. Zalda öz yerlərimizi tutduq, müəyyən sırayla oturmuşduq. Sən kitab oxuyorsan yaxşı.
Təbii ki, məndən sonra adı çəkilən abituriyentlər artıq prosedurun və praktikanın necə olduğunu bilirdilər. Bu proses onlar üçün çox asan şəkildə yekunlaşdı. Mən bunu bilirsiniz nə ilə müqayisə edə bilərəm. Necə ki, kosmik P2 orbitaya çıxartmaq üçün ilkin qüvvə lazımdır. Heydər Əliyev həmin o görüşlə o insanları kosmik orbitaya çıxartmağa imkan verdi. Və 20 il keçəndən sonra Ulu Öndərin ili elan olunanda biz belə bir sual özümüzə verdik. Bəs görəsən bu 20 il ərzində həmin o ilk görüşdə iştirak edən şəxslər nəyi əldə ediblər və cəmiyyətdə hansı yer tutublar? Yadıma düşən çox vacib bir məqam var. O da ümummilli liderimizin baxışıdır. O baxışda bir xüsusi mülayimlik var idi. O baxışda fəxr hissi var idi. Bilirsiniz, təsəvvür edin ki, sizin 16 yaşınız var. Qarşınıza qoyduğunuz ən böyük məqsədə nail olmuşsunuz. İstədiyiniz ixtisasa daxil olmuşsunuz. Rekord bal toplamışsınız. Yaxınlar, qohumlar, dostlar sizi təbrik edir. Və qarşıda həyəcanlı bir tələbəli illər var. Ancaq bu məqamda, eyni zamanda sizin dövlət başçısı sizə fəxr dolu baxışlarla baxır. Yəni, bir doğma insan necə fəxr edərsə öz övladı ilə, öz nəvəsi ilə, o cür fəxr hissi ilə sizə baxır və sizi təbrik edir. Təbii ki, bu bir yeniyetmənin onun ailəsi üçün nə qədər böyük şərəfdir, qürurdur, sevincdir. Bunun ayrı tərəfi var, amma məncə daha önəmli tərəfi Ulu Öndərin gənclik üçün verdiyi istiqamət idi, gənclərə çağırışı idi. Çünki bu sənətdən sonra, deyək ki, biz o vaxtı bilmirdik, amma bizdən sonra artıq bütün gənclik, əlbəttə ki, Ulu Öndərin, prezidentin sərəncamlarına adının düşməsini, ən yüksək nəticə göstərməsini, gələcəkdə prezidentlə görüş imkanı əldə etməsini və belə deyək də, bu uğurlu nəticə əldə edib, bunu dövlət səviyyəsində qeyd olmasını təbii ki, hər bir gənc istəyərdir və buna görə mən hesab edirəm ki, minlərlə növbəti gənclik üçün bu bir çox böyük nailiyyətlərinin əsasını əslində bu qoydu. Mən həyatın bütün mərhələlərini bir keçmiş adam kimin arxaya baxaraq, hər devri təhlil edərək bunu sizə bir həyat təcrübəsi olan adam kimi deyirəm. Bu illəri boş keçirtməyin, bu illəri itirməyin. Çalışın, maksimum bilik alın. Dəyib verilən bilik yox. Bütün başqa ədəbiyyatla da tanış olun. Və yüksək mənəvi dəyərlər əsasında yaşayın. Liderlər deyir ki, məqsədə çatmağın 3 mərhələsi var. Nə istədiyini bilmək, istədiyini əldə etməyə çalışmaq və əldə edəcəyinə inanmaq. Şəxsi inkişaf üçün uğurun formulu da elə budur deyən. İlk prezident təqaüdçüləri söhbət zamanı bu adın şərəfindən çox, həm də məsuliyyətindən danışdılar. Əgər bizim gənclərimiz, tələbələrimiz, abituriyentlər prezident təqaüdü almaq istəyirlərsə, bunun üçün özlərinə bir hədəf müəyyən etsinlər. Həmin hədəf qarşısına qoysunlar ki, məhz prezident təqaüdünü alacaqlar. Düşünürəm ki, hər şey istəməkdən başlayır. Birinci, bunu istəmək lazımdır. Həmin günün mənim həyatımda, nəyə ki mənim həyatımda, həmin bu 25 tələbənin həyatında çox mühüm bir rolu oldu. Biz öz gələcək fəaliyyətimizi, gələcək planlarımızı məhz bu günün üzərində qurduq. Və onun seçdiyi hədiyə əlbəttə ki, təsadüfü deyildi. Görkəmli oftalmoloq akademik Zərfə xanımın həyatına həsr olunmuş kitab əlbəttə ki, mənim də məhz oftalmoloq ixtisasını seçməyimə böyük bir yol açdı, dəstək oldu. Universiteti bitirdikdən sonra məhz Zərfə xanımın adını daşıyan akademik Zərfə Əliyev adına Milli Oftalmologiya Mərkəzində öz fəaliyyətimi başladım və bugün də həmin fəaliyyətimi davam etdirməkdəyəm. Thank you.
Heydər Əliyev ili çərçivəsində Dövlət İmtahan Mərkəzi ilk prezident təqaüdçüləri layihəsinin kitab versiyasını da hazırlayır. Kitabda təqaüdçülərin 2001 və 2002-ci illərdə Ulu Öndərlə keçirilən görüşün təhsil və kariyeralarındakı rolu, bir şəxsiyyət və dövlət xadimi kimi Heydər Əliyev haqqında düşüncələri, həmçinin gələcək abituriyentlərə tövsiyələri yer alır. Kitab oktyabr ayında işıq üzü görəcək. 20 ildən sonra Heydər Əliyev ilində həmin o ilk təqaüdçülərin nəticələrini ictimaiyyətə təqdim etmək, onlar haqqında bu məlumatları əldə edib və doğrudan da həmin görmək ki, Heydər Əliyevin onlara olan münasibəti, o dediyi sözlər onların tarixində hansı böyük, mühüm rol oynayıbdır və onları hansı kosmik orbitaya çıxarda bilibdir, bu, bilirsiniz, çox qürur vericidir və mən xoşbəxt insanam ki, bu prosesdə iştirak etmişəm. Milli liderimiz Heydər Əliyevlə görüşdən başqa bir təəssüratı da sizinlə bölüşmək istəyərdim. O, Azərbaycanın iqtisadi, siyasi inkişaf yolunun davam eləməsini istəyirdi və həmin yolda bizim də gənclər olaraq rolumuzun vacibliyini açıq şəkildə həmin görüşdə qeyd etmişdi. Bizim məqsədimiz müstəqil Azərbaycanın gələcəyi üçün daha da bilikli, zəkalı gənclər hazırlamaqdır. Ona görə də sizin bundan sonraki ali məktəbdə təhsilinizə münasibətiniz və təhsilinizin nəticələri sizə bizim ölkəmizin həyatında lazım olan yeri tutmağa imkan verəcək və siz özünüz də öz həyatınızı istədiyiniz kimi qura biləcəksiniz. Eyni zamanda xalqınıza da, ölkənizə də fayda verəcəksiniz. Sizin qarşınızda duran vəzifə bundan ibarətdir. O zamanki prezident təqaüdçülərinin indi necə uğurlar əldə etməsini gördükdə, tam əminliklə demək olar ki, həqiqətən də həmin o həyat təcrübəsi, həmin o həyatımızda olan o ümumi gün doğrudan da böyük bir təkan olub. Və məsələ yalnız yəni bilavasitə prezident təqaüdünün alınmasında deyil. Məsələ məhz tarixi şəxsiyyət tərəfindən o cür doğmalı, o cür istiliklə təbrik olunmaqdadır. Və o ideya ki, bizə Heydər Əliyev onu aşılamışdı, yəni həmin o görüşdə bizə demişdi. O ideya ondan ibarət idi ki, əgər siz çalışırsınızsa, əgər siz qarşınıza məqsəd qoyursunuzsa, bu məqsədə çatmaq üçün zəhmət çəkirsinizsə, onda mütləq geçdiniz, bunun bəhrəsini görəcəksiniz. Və bəlkə də o zaman, yəni biz bir uşaq olaraq bunu bir şüurlu şəkildə dərk eləmirdik. Amma bu bizim bir növ şüur altımıza yerdi. Yəni o bizim artıq həyatımızda rəhbər tutduğumuz prinsipə çevrildi. Ulu Öndər orada gənclərə çox böyük mesajlar ötürdü. Gəncləri həm vətənpərvər, həm fiziki cəhətdən sağlam, həm bilikli, həm də mənəvi dəyərlərə sadiq insanlar kimi görmək istədiyini bildirdi və özü qeyd elədi ki, bu təkcə bizim üzərimizdə belə deyək, bu bizim üçün uğur deyil və bizim üzərimizdə çox böyük məsuliyyət var. Çünki mən sizə qeyd edeyim, o Ulu Öndər o çox uzaq görən bir şəkildə o fərmanda qeyd eləmişdi ki, bu təqaüdün təsis olunması, alınması hələ bunun davamlı alınması demək deyildi. Biz təhsilimizin növbəti illərində eyni uğuru təkrarlamalıydıq. Yəni, bütün qiymətlərimiz əla olmalıydı ki, sona qədər bu prezident təqaüdünü qoruyub saxlaya bilək. Prezident təqaüdünün təsis edilməsi Respublika Pedagoji İctimaiyyəti tərəfindən sevinclə qarşılandı. Ən başlıcası isə ali məktəblərə hazırlaşan gənclərin arasında böyük ruh yüksəkliyi və sağlam yarış əhval-ruhiyyəsi yaratdı. Sonradan cənab prezident İlham Əliyevin müvafiq sərəncamları ilə təqaüdün məbləği və təqaüdçülərin sayı da artdı. Son 20 ildə Respublikamızda dövlət başçısının siyasi iradəsinə uyğun olaraq Qara Qızılın insan kapitalına çevrilməsi, təhsilin keyfiyyətinin yüksəldilməsi məqsədi ilə görülən böyük həcmli işlər göz qabağındadır.
2003-cü ildə Cənab Prezident İlham Əliyev Jeneva sammitində qara qızılı insan kapitalına çevirmək istəyir, belə bir şuarla çıxış etdi və həmin insanlar 2001-də, 2002-də ali məktəbə qəbul olunanlar sonra oxuyub bizim cəmiyyətdə işləməyə başladılar və həmin gəncləri tapdıq, artıq onlar orta yaşında olan şəxslərdir. Hərəsi öz sahəsində tanınmış mütəxəssisdir. Bir qismi təxminən bir 10-15 nəfər xaricdə çox yüksək vəzifələrdə, yüksək şirkətlərdə rəhbəri eləyən şəxslərdir. Və biz gördük ki, doğrudan da həmin o Azərbaycana 2003-cü, 2004-cü ildən sonra daxil olan neft kapitalı insan kapitalına çevrilibdir. Təhsil hər bir dövlətin gələcəyidir. Biz Azərbaycanda fəxr edirik ki, savadlılıq təxminən 100%-dir. Biz də çalışırıq və bundan sonra da çalışmalıyıq ki, Azərbaycanda təhsilin səviyyəsi daha da qalsın. Bizi sevin, bizi qoruyun, bizi cəmiyyətə tanıdın. Bu bir mesaj, bir istək olsa da, həm də şərəfdir, məsuliyyətdir. Ömrün dönüş mərhələsini yaşayan olsun. Heydər Əliyev və ilk prezident təqaüdçiləri mövzusuna həsr etdiyimiz mənim liderim verilişində yəqin elədiniz ki, bu təqaüdü almaq həm də uğurlu təhsilin formulu deməkdir. Sələflərin yolunu şərəflə davam edən xələflər sizin də uğurunuz bu ölkənin sabahı olacaq. Yetər ki, səni sən eləyən, səndəki dəyərləri qiymətləndirməyi bacarasan.